Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Pantural həbs olunsa qeyrət cihad edəcəyik. Yeni Sabah az xəbər verir ki, bu sözləri tanınmış müğənni Nadir Qafarzadə Tural Səfərovun kişilərə açıq geyinən qadınlara qarşı zorakılığa səsləməsinə münasibət bildirərkən deyib açıqları baş açıqları şalvar geyənləri feministləri zorlayıb iradımızı bildirəcəyik. Qarşı çıxan kişicikləridir. Hamımız bir olsaq qeyrətlərin qabağında heç kim dura bilməz deyə müğənni əlavə edib.